və Sloveniya təmsilçisi Yekaterina Vedeneva bu dəfə lentlə hərəkətdə ən azı medalçılar sırasına düşməyə çalışacaq. Çünki bir qədər əvvəl gürcülərlə hərəkətlərdə uğursuz olmuşdu. Yekaterina Vedeneva lentlə hərəkətlərdə çıxış edən final mərhələsində 7-ci gimnast oldu. Nə düşünürsünüz? Düşə biləcək medalçılar sırasına? Yaxşı çıxış idi, uğurlu bir çıxış idi. Özü də çıxışından razı görsənirdi gimnast. Düşünürəm ki, ola bilər mükafatçılar sırasında və bir qədər öncə çıxış etmiş Rumuniyalı gimnastın çıxışına Məclisi tərəfindən etiraz bildirilib, görək hakimlər qəbul edəcəkmi. Biz isə hələ ki, Vedeneva Yekaterinanın çıxışından olan təkrar kadrları izləyirik. Çox gözəl bir musiqi seçimi var idi və buna uyğun gözəl bir kompozisiya qurulmuşdu. Vətə biz bilirik ki, bir neçə hakim müxtəlif elementlərə görə qiymət verir və bu etiraz olarkən də yəqin hansı elementə görə az bal aldığını düşünür həmin komanda? Bəli, 4 qrupa bölünür hakimlər. Alətlə çətinlik, bədənlə çətinlik, artistizm və icra hakimləri. Bir neçə il öncə, deyək ki, bu qaydalardan öncə qoyulan qaydalara əsasən sadəcə etiraz bildirilirdi nəticəyə və baxılırdı. İndiki qaydalar əsasən isə konkret olaraq bir qrupu seçməlisən. İcra üzrə verilən xaldan narazıdırsa məşqçi artistizm, bədənlə çətinlik və yaxud da alətlə çətinlik. Qeyd etməlidir ki, hansı qrup üzrə gimnasta yəni daha az xal verildiyini düşünür. Yəni eyni hakim yenidən öz verdiyi nəticəyə baxır. Bunu baş hakim özündə eləyir. Bunu baş hakim eləyir. Sonradan baxır. Bəli, bəli. Çünki bütün nəticələr sonda baş hakimin nəzarətindən keçir. Etiraz bildirilərkən baş hakim yenidən təkrar kadrları izləyir və belə deyim, analiz edir gimnasta verilən nəticəni. Və müxtəlif idman növlərində əslində hakimləri də biz görürük ki, qiymət verilir. Bu zaman ümumiyyətlə hakimlə bağlı hər hansı tədbir görülürmü, qiyməti aşağı düşür, ümumiyyətlə qiymət varmı hakimlərə? Təəssüf ki, hakimlərə qiymət yoxdur. Artıq baş hakim bunu nəzərə alır və 30 tam 1400 xala qiymətləndirildi. Bu nəticə ilə bəli, üçüncüdür, sonuncu.